Nəyə darıxıram? Darıxıram mən sənsiz. Sabah darıxarsan. Sabah darıxaram. Sən sabah olur onda burada qalsan darıxarsan. Baxarıq. Baxarıq. Sənin kimi baxarıq deyənlərin beşini yola salmışam gedib. Mən o beşindən deyiləm. Sən o beşindən deyilsən, sonra qalarsan. Ona görə bugün buradayam. Sən özünü soxmadan ortaya da, nə olar ki? Səndən adam kimi söz danışdıq, mən ranarı atmadım, insandı, xanımdı, dedi ki, mənim şəkilimi at. Atdım da mən onun şəkilini. Burada nə var ki? Sən nədən qorxursan ki? O bugün çıxmalı deyildi ora. Əşi, sən niyə qərar verməlisən ki, onun qanunu sən yazırsan? İnsandı, istədi, dedim ki, çıx. Bəs o insan indi getsə? İkisi çıxmalı idi. O insan indi getsə? Ay, bala, o onun istəydi, dedi ki, sən fərqi yoxdur da kim gedir onda belə çıxır? Ay, bala, Səmra, dəfələrlə sən xahiş eləmədin ki, mən çıxmaq istəyirəm. Dəfələrlə eləməyib o. Dəfələrlə eləsəydi, mən dünənləri danışanda o özü çıxmaq istəmirdi ora. Qabaqda oturanda. Sənə fərqi yoxdur kim çıxır. Sənə söz odur ki, finala yaxınlaşasan. Və sənin sabah 200 mən açacam, baxarsan. Mən istədim sənin çıxmağını, yoxsa sən istədin? Yox, mən istəmədim, Ranar ora çıxsın. Hamı deyirdi ki, yaranlar yəsəmdə çıxmalıdır. Ay, Səmra. Kim deyir? Ha? Mən çıxmayacağım sabah. Sən dedin. Mən nə dedim? Nə dedin? Mənə dediniz ki, ya sən çıx, ya Səmra. Ay, sağ ol. Çünki belə olmalıdır. Maşın şovda. Ay, Rana. O tribunaya çıxmayan finala getmir. Ay, Rana. Niyə? Bəs gün orta. Mən şəxsən bezdimi? Bir dən qışqırma, bir dən sakin. Mən bezdimi hədə qorxudan? Bir dən qışqırma. Mən bezdim təklənməkdən. Mən bezdim. Mən bu adam qalıq qalıb da burada. Bilsən nə deyir? Deyir maşın şovunu mən idarə eləyirəm. Hə də, deməli belə imiş, də bilməmişdir. Xəyalən də final aparır, sən də final aparır, Səmran da final aparır. Bu mənim oyunumdur, mənim oyunumdur. Nətən sənin oyunundur, sənin oyunun deyil, hamının oyunudur. Sən qoşulma, sən qoşulma. Mən belə fikirəşəm, belə hərəkət edəm. Sən kimsən axı? Mən Xose Bernardoyum, sən kimsən? Mən də Sərxan Kərəm oğluyam. Sabah baxarıq, əgər qalsaq. Baxarıq.